Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hamdan kethiran tayyiban mubarakan fihi. Allahumma salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Ahlul kebair. Büyük günah sahipleri. Büyük günah sahipleri. Bu barada istedim kısa malumat verim. Yani ehlul kebair, yani büyük günah sahipleri. Kebair, kebair. Kebira sözünün cemidir. Kebira yani büyük. Kebair de hemen bu sözün cemidir, yani cem forması. Ehl de ehl demektir. Yani ehlul kebair, büyük günah ehli, büyük günah sahipleri. Men hum ehlul kebair, büyük günah sahipleri kimlerdir? Alimler bu barədə bəhs edirlər. Geniş bəhs olur. Yəni, böyük günah sahibləri kimdir? Böyük günah sahiblərin tərifi. Bir neçə deyimlər var. Yəni, alimlərin tərifləri müxtəlifdir. Lakin, Allahu ələm, daha səhih olan, yəni daha etibarlı görüş odur ki, əhlül kəbəir, böyük günah sahibləri, مَا تَرَتَّبَ عَلَيْهَا حَدٌّ فِي الدُّنْيَا. Bu bir. O əmələ ki, bu dünyada həd gəlib. O əmələ ki, bu dünyada həd gəlib. Misal üçün, zina edənə şallah vurma və ya misal üçün, oğurluq edən əlinin kəsilməsi, yəni bu dünyada həd gəlib. اَوْ تَوَعَّدَ عَلَيْهِ النَّارُ. Bu ikincidir. Və ya ona cəhənnəm odu vəd verilib. Misal üçün, nususda, Qur'an və sünnədə görsən ki, filan əmələ cəhənnəm əzabı, od vəd olunub, bil ki, o əməl böyük günahdır. Yəni, bu tərifidir. İki, əv əl-lə'nətu və ya lənət gəlib. Bu üçüncüdür. Və ya lənət. Yəni, filan əməli dənə Allahın lənəti olsun və ya Peyğəmbər s.ə.v. lənətliyib bu əməl. Yəni, nə, hansı əmələ ki, lənət varid olub, lənət gəlib, o kəbəirdir. Yəni, böyük günahdır. 3. Av əl-ğadab. 4. Av il-ğadab. Yəni, qəzəb. Yəni, filan əməli edənə Allahın qəzəbi tutar. Yəni, qəzəb gəlibsə, yəni, qəzəb varid olubsa filan əməlin üzərinə, artıq o əməl böyük günahdır, yəni kəbəirdir. Bəzi alimlər buna digər şeylər əlavə ediblər. Əlavələrdən deyiblər ki, əgər filan əməli edənə və ya etməyəndən imanın getməsi, nəfyul imən, yəni filan əməli etməsən imanı yoxdur. Bu kimi əməllər var, yəni nususda belə əməllərlə yəni, qarşıda çıxsa, yəni, filan əməli etsən, imanın yoxdur. Filan əməli etməsən, sənin imanın yoxdur. Nəfyul iman, yəni, imanın nəfi olunması, inkarı hansı əməlin üzərinə gəlibsə, alimə deyir ki, o kəbəirdir. Və ya, lə yədxulul cənnə. Yəni, kim bunu edərsə, cənnətə daxil olmaz. Kim bunu edərsə, cənnətə daxil olmaz. Bu da, alimə deyir ki, bildirir ki, o əməl, deməli, kəbəirdir. Aydındır. Yəni, belə var, yəni, nususda çoxdur. Yəni, hədislərdə varid olub ki, kim filan əməl edərsə, o cənnətə daxil olmaz. Və bu da onu görsədir ki, artıq o əməl kəbəirdir. Və ya, necə alimlər bunu əlavə edib, deyiblər ki, kim bunu edərsə, bizdən deyil. Bu söz gələrsə, yəni, var. Məşhur, yəni siz də eşitmişsiniz ki, bəzi hədislərdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bunu edən bizdən deyil. Deməli, bunu edən bizdən deyil sözü hansı əmələ gəldisə, bil ki, o əməl onu etsən kəbəirdir. Yəni, böyük günah etmiş olursan. Aydın oldu. Və bu üç şey də bəzi alimlər yuxarıda qeyd etdiyim tərifə, dörd tərifə əlavə ediblər. Və bu olub cəmi 7.
Yani evvelden sayarım. مَا تَرَتَّبَ عَلَيْهَ حَدٌ فِي الدُّنْيَا. Bu dünyada had gelip. 2. Cehennem odu vəd olunub o əmələ ki. 3. Lənət o əmələ ki lənət gəlib. 4. Qadab, qəzəb. Bəzi alimlər də əlavə edib 3 şey. İman inkar olunarsa, kim bunu edərsə cənnətə daxil olmaz. Bu kimi söz gələrsə. Bir də kim bunu edərsə bizdən deyil. Və bunlar bu kimi ifadələr hansısa əmələ gəlsə, bil ki, o əməl kəbəir, minəl kəbəir, böyük günahdır. Və bununla da, bu təriflə də artıq sən biləcəksən ki, böyük günah, yəni böyük günah nədir? Böyük günah hansıdır? Aydındır, böyük günah nədir? Və misal üçün, haradan bilmək olar ki, oğurluq eləmək böyük günahdır, yoxsa kiçik günah? Yəni, misal üçün, misal deyirəm sizə, hətta yəni bu formada bilə biləsiniz. Oğurluq eləmək haradan bilək ki, böyük günahdır. Dərhal bu qeyd etdiyim tərifin altına daxil edirik. Oğurluq edənə hədd gəlib, hədd var idi orada, var idi. Bu dünyada həddin tərtib olunması. Çünki birinci qeyd etdik, o əmələ ki, bu dünyada hədd gəlib. Gəlib oğurluğa hədd. Gəlib. Yəni oğurluğun əli oğurçunun, oğurluq edən əli kəsilir. Deməli, oğurluq etmək böyük günahdır. Və belə, aydındır və misal üçün Peyğəmbər sallallahu aleyhi ve sellem qaşı aldıran qadınlara, yəni qaşını alan qadınlara lənət edir. Biri gəlib deyir ki, qaş aldırmaq, qaş almaq qadınlara böyük günah deyil, kiçik günahdır. Yəni kəbəir deyil. Nə deyirsən ona sən? Deyirsən ki, yox, kəbəirdir. Qaş almaq kəbəirdir. Niyə? Çünki tərifi də axı. Yəni, böyük günahın tərifinə, bu qeyd etdiyimiz kimi tərifə baxsan, nə gəlib? Qeyd etdik, əgər lənət gəlibsə, hər hansı bir əmələ, onu edənə lənət olsun, lənət gəlibsə, artıq o əməl kəbəirdir. Aydındır və bununla da yəni, sənə asanlaşır ki, böyük günahı necə təyin edəsən. Bu belə. Yəni, mən hun əhlül kəbəir. Kəbəir əhli kimlərdir? Bunu bildim. Sonra, ikinci bir məsələ. Böyük günah sahibinin bu dünyadakı hökmü. Bu ikinci bir məsələdir. Böyük günah sahibinin bu dünyada olan hökmü. Nədir onların hökmü? Yəni, böyük günah sahibi edən bu dünyada nə sayılır? Bu mənada yəni hökmü. Əhl-i sünnə və cəmaə eytiqadına görə, yəni əhl-i sünnə və cəmaənin eytiqadına görə böyük günah sahibindən imanın əsli getmir. Həmçinin böyük günah sahibinə kamil iman verilmir. Aydındır? Bir də qeyd edirəm. Böyük günah sahibindən imanın əsli getmir. Yəni, böyük günah sahibi kafir olmur. Çünki imanın əsli getdirsə, artıq insan kafirdir. Çünki əsli çıxdı. Deməli, böyük günah sahibi sahibindən bu dünyada imanın əsli getmir. Nə də ki, böyük günah sahibinə imanın mutlaq, kamil iman verilmir ona. Yəni, böyük günah sahibinə demirik ki, biz və bu kamil iman sahibidir. Aydındır. Demirik, kamil iman ona verilmir, həmçinin imanın əsli də ondan aparılmır. Aydındır. Amma xavaricilər deyiblər ki, yəni xavaricilər bu məsələdə əhl-i sünnə və cəmaəyə müxalif olublar. Deyiblər ki, böyük günah mən irtəqəbəl kəbira kim böyük günah işlədəcəksə, cəhənnəmdə əbədi qalacaq. Yəni, böyük günah işlətmək insanı cəhənnəmdə əbədi saxlayır. Yəni, mən irtəqəbəl kəbira fə huva kəfir. Daha doğrusu, bu dünyada hökmündən gedirsə söhbət, yəni onun adı kafirdir. Yəni, xavaricilərə görə böyük günah etmək küfürdür, yəni kafir olur insan. Aydındır. Amma mu'təzilə
Mu'tezile deyir ki, böyük günah edənə nə mümin adı verirəm, nə də kafir adı, susuram deyir. Nə bunu deyirəm, nə də bunu. Ortadayam, iki mənzilin ortasında. Yəni, nə? Yəni, söhbət bu dünyadan gedir. Yəni, böyük günah sahiblərinin bu dünyadakı hökmü. Xavaricilərə görə kafirdir. Xavaricilərə görə böyük günah işlətmək küfürdür. İnsan kafir olur. Mu'tezilə deyir ki, mən nə mömin deyirəm, nə də kafir, bunun ortasındayım. Murciə deyir ki, murciələr, Ənəl fəsik mümin kamil iman. Ənəl fəsik mümin kamil iman. O az böyük günah işlədən var. Bak, bu murciələrin etiqadıdır, subhanallah. Yəni, necə də xəbis etiqadları var. Böyük günah edən mümindir və onun imanı kamildir. Yəni, baxmayaraq böyük günah etdi, kamil iman sahibidir, deyir murciələr. Subhanallah. Aydındır. Yəni, böyük günah işlər, misal, zina eləmədi, oğruq eləmirsən, zina eləmirsən, içki içmirsən, sənin imanın kamildir onsuz da. Aydındır. Yəni, peyğəmbərlərin, mələklərin imanınla eynidir, kamildir. Kamil iman sahibisən. Amma əhli sünnə və cəma'a deyir, yox, fasikdir. Yəni, kəbirə, böyük günah işlətdiyinə görə fasikdir. Fasik. Amma imanın əsli olduğuna görə onda mömindir. Yəni, imanına görə mömindir, günahına görə fasikdir. Bu orta mövqədir. Əhli sünnə və cəma'nın. O batıl firqələrdən fərqlənirik biz. Yəni, xavariclər deyir kafirdir. Mu'tezilə susur. Mən iki mənzilin ortasındayım, deyir. Murciə deyir ki, ən kamil iman sahibidir. Böyük günah edən əhli sünnə və cəmaət deyir ki, böyük günah imanın əslini aparmır, həmçinin böyük günah edənə kamil iman da verilmir, yəni əslini aparmır, yəni kimlərə müxalif oldu? Xavariclərə. Kamil iman da verilmir. Böyük günah sahibinə. Yəni, deyilmir ki, o kamil imandır. Kimlərə müxalif oldu? Murciyə, ircə əhlinə. Nə deyirlər bəs? Əhli sünnə orta mövqədədir, vasat. Deyir ki, günahına görə fasikdir. İmanına görə mömindir. Aydındır. Və bu, əhli sünnə və cəmanın bu dünya, böyük günah sahibləri üçün bu dünyada hökmü. Bəs ahirət hökmü. Bu oldu nə? Üçüncü məsələ. Üçüncü məsələ, bəs böyük günah sahiblərinin ahirətdəki hökmü nədir? Yəni, böyük günah etdin öldün. Yəni, böyük günah üzərində ölmüsənsə, böyük günah üzərində ölmüsən, tövbə eləməmsən, ölmüsən, ahirətdəki hökmü. Əhli sünnə vəl-cəmaə etiqadına görə böyük günah sahibi əbədiyən cəhənnəmdə qalmayacaq. Bu, sünnə əhlinin etiqadıdır. Böyük günah sahibi əbədiyən cəhənnəmdə qalmayacaq. Əhl-i sünnə müxalif olub xavaricilər və mu'təzilə. Xavaric və mu'təzilə deyiblər ki, böyük günah sahibi ahirətdəki hökmü cəhənnəmdə əbədi qalmaqdır. Xavaricilər deyir ki, böyük günah sahibi cəhənnəmdə əbədi qalmaqdır. Yəni, birdən kimsə böyük günah işlətsə, tövbə eləməyib ölsə, xavaricilərə görə əbədiyən cəhənnəmlidir. Həmçinin mu'təzilələrə görə əbədiyən cəhənnəmlidir. Lakin mu'təzilə deyir ki, yəni, fasik əhlinə verilən əzab cəhənnəmdə. Yəni, kafir əhlinə verilən əzabdan biraz yüngüldür. Əbədi olmağına əbədidir. Amma əzablar deyir, biraz yüngüldür. Yəni, belə fərqlənir də xavaricilərdən. Amma ikisi də əbədiyən cəhənnəmlidir. Və burada fikir versəniz, mu'təzilə dünyada, yəni dünya hökmündə demirdi kafir. Ortadaydı. Amma ahirət hökmündə xavaricilərə müvafiqdir. Aydındır. Və bu, əhlu əl-kəbəir, kəbəir əhli, böyük günah sahibləri haqqında qıssa, məlumat idi və istədim çatdırım ki, hətta biləsiniz ki, böyük günah sahiblərinin yeri
necədir və bu məsələ nə yerdədir? Allah təbarək və təala istəyirəm ki, eşidənlər üçün faydalı etsin.